Rusiyə prezidenti Vladimir Putin Azərbaycan prezidenti İlham Əliyevlə Ruben Vardanyanın taleyini müzakirə etməyib. ITV-nin Moskva müxbiri xəbər verir ki, bu barədə Kremlin mətbuat katibi Dmitri Peskov bildirib. "Rusiya və Azərbaycan liderləri görüşün açıq hissəsində Vardanyan ətrafındakı vəziyyəti müzakirə etməyibl", - deyə Kremlin sözçüsü vurğulayıb. Qeyd edək ki, separatçıların sabiq dırnaqarası dövlət naziri Ruben Vardanyan 27 sentyabr 2023-cü il tarixində saxlanılaraq ittiham edilməklə təqsirləndirilən şəxslər qismində cinayət məsuliyyətinə cəlb olun. Olub. məhkəmə qərarı ilə haqqında 4 aylıq həbsqəti imkan tədbiri seçilib.